Qurban Məmmədovun məhkəməsi ayın 3-də başladı, apellyasiya məhkəməsi. Məhkəmədə biz birinci hakim Mirzəli Abbasova etiraz təqdim etdik. Çünki etiraz onunla bağlı idi ki, Mirzəli Abbasov əvvəlki məhkəmə proseslərində Qurban Məmmədovun həbsi ilə bağlı çox qərəzli bir qərar qəbul etmişdi. Onu qüvvədə saxlamışdı, hansı ki, kifayət qədər əsaslar vardı həbs qəti imkan tədbirini ləv etmək üçün. Bununla bağlı biz hakim Mirzəli Abbasova etiraz təqdim etdik. Həmin etiraz hakimlər tərəfindən müşavirə otağında qəbul edilmədi. Sonrakı prosesdə, sonrakı mərhələdə artıq həmin günü Qurban Məmmədov və müdafiəçilər tərəfindən tərtib olmuş 50 qədər vəsadət təqdim etdi. Vəsadətlər əsasən bağlı idi sübutlarla, bağlı idi. Sonra ekspertizanın keçirilməsi, video görüntülərin göstərilməsi və digər şahidlərin dindirilməsi. Bu xarakterli xeyli vəsadətlər vardı. Bu vəsadətlər onunla bağlıdır ki, birinci instansiya məhkəməsi tərəfindən bu vəsadətlər verilmişdi, lakin tamamilə qanunsuz və əsassız olaraq birinci instansiya məhkəməsi bu vəsadətləri təmin etməmişdi. Bu vəsadətlərin təmin edilməsi artıq de jure ittihamı biabırçı şəkildə darmadağın edilməsinə demək idi. Ona görə məhkəmə o vəsadətləri müzakirəsini bugünkü məhkəmə iclasında saxladı və biz onun sürətini prokurora təqdim etdi. Bugün prokuror həmin vəsadətlər barədə çıxış etdi və bildirdi ki, artıq o vəsadətlər istintaqına keçirilməli idi. O vaxt təmin oluna bilərdi. Hansı ki, siz bilirsiniz, biz məhkəmənin istintaqda keçirilməsi barədə kifayət qədər əvvəlki ilkin baxışda vəsadətlər vermişdi. O vəsadətlər də təmin olunmamışdı. Biz Ali Məhkəməyə təqdim etmişdik onu. Ali Məhkəmədə birinci apellyasiya məhkəməsinin ilkin qərarını, deməli, istintaqsız keçirilməsi barədə qərarını qüvvədə saxlamışdı. Həmin vəsadətlərin yerinə müzakirəsi bugün davam etdi. Və qeyd edim ki, bugünləri məhkəmənin sədri İlqar Murquzova da biz etiraz verdik. Çünki o onunla bağlı idi ki, artıq uzun müddətdir ki, Qurban Məmmədovun notariat əməliyyatının keçirilməsinə bağlı verdiyi vəsadətlər təmin olunmur. Və biz dəfələrlə bu barədə hakimə müraciət etmiş, o təmin olunmamışdı. Bugünləri çox formal şəkildə bir məktub bizə təqdim etdi. O məktubda təmin ki, notariat əməliyyatının keçirilməsini Qurban Məmmədovla bağlı mümkünsüz hesab edirdi. Ona görə deməli, verilən vəsadətə göstərilir ki, məhkəmənin sədri də özü də işdə maraqlıdır, qərəzli iş aparır. Ona görə o məhkəmənin tərkibində sədr kimi iştirak edə bilməz. Müşavirə otağında bu vəsadətə təmin olunmadı və 50 dənə verilən vəsadətlərin də heç birisi təmin olunmadı. Sabah məhkəmə davam edəcək, onu da elan edəcək əslində qərarı. Artıq günləri işin baxılması yekunlaşdı, çıxışlar oldu sübutlar üzrə. Vəsadətlər də təmin olunmadı və biz hesab edirik ki, prokuror da çıxış edərək göstərdi ki, bu qərar qüvvədə qalmalıdır birinci instansiya məhkəməsinin və təbii ki, bizim də fikir edək ki, qərar qeyri-obyektiv olacaq.